Təsviri fəaliyyət görüşəsi. Təsviri fəaliyyət məktəbə qədər yaşlı uşaqlar üçün ən maraqlı fəaliyyətlərdən biridir və müsbət emosiyalara səbəb olur. Təsviri fəaliyyət görüşəsi uşaqların ətraf gəlsəkliyin estetik formalaşdırılması və onların marağının özünü ifadə tələbatı ilə ödənilməsini yerinə yetirir. Burada uşaqlar asuda vaxtlarında rəsm çəkir, heykəlciklər hazırlayır və aplikasiya işlərini yerinə yetirirlər. Mərkəzin vəzifələri: Bədii təsviri fəaliyyət prosesində emosional münasibət və parlaq ifadəli obrazlar yaratmaq arzusunu tərbiyə etmək. Rənglərlə müstəqil eksperiment aparmaq arzusunu formalaşdırmaq, rənglərin qarışması və çalarların alınması. Materiallarla, plastilin, gil və xəmir işləmə vərdişlərini öyrətmək. Materialın rəngini seçmək və dəyiştirmək bacarığını inkişaf etdirmək. Əl barmaqlarının Kiçik əzələ və motorikasına plastelin, gil və şablonlarla işləmə, formalaşdırmaq. Zəruri mədəni gigiyenik bacarıqları formalaşdırmaq. Təsviri fəaliyyətdə məşğur olduqdan sonra əlləri müstəqil və düzgün yumaq bacarığı. Qələmlərlə, fırçalar və s. ilə hərəkət edərkən Təhlükəsiz davranış haqqında fikirlər yaratmaq. Alətlər və materiallara diqqətli münasibət bəsləmək və onlardan təyinatı üzrə istifadə etmək və yerinə qoymaq. Təsviri fəaliyyət görüşəsi uşaqların ətraf gerçəkliyinin estetik tərəfinə marağının formalaşdırılması və onların Özlünü ifadə tələbatının ödənilməsi vəzifəsini yerinə yetirir. Burada uşaqlar asudə vaxtlarında rəsm çəkir, gildən müxtəlif əşyalar düzəldir və kəsib yapışdırma işlərini yerinə yetirirlər. Karandaşlar, sulu boya, guaş, çağız, müxtəlif faktura, ölçü və rəng karton və didaktik oyunlar. Burada xalq bədii sənətkarlığ nümayəndələri, gözəllik rəfi ilə kiçik bir sərgi üçün yerdə olur. Köşədə xalq tətbiqi sənəti nümayəndələri olan albomlar və tanınmış rəssamların illüstrasiyaları olmalıdır. Uşaq işləri, rəsm, əl işi və kollajlar. Sərbəst giriş olan Səsin stenddə hanımın gözü qarşısında sərgilənir. Görşənin məzmunu. Rəsm reproduksiyası, resurslar. Mənzərə, natürmortlar, portretlər, şəkillər və rəsmlər. Görşənin məzmunu. Traferitlər. Qızlar və oğlanlar üçün müxtəlif mənzuralarda sülyetlər. Görşənin məzmunu rəsm, gil və kəsib yapışdırma. Resurslar: kağız, karton, kraforitlər, boyalar, fırçalar, yaquşqan, karandaşlar, salfetlər, boyayıcı səhifələr, gil, plastilin, mom, akvarel, taxtaşirlər, rəngli taxtaşir və flamasterlər. Təsviri fəaliyyət görüşəsində lazım olan ləvazimatlar: mum, akvarel, rəngli tabaşirlər, flamaster, guaş, akvarel barmaq boyaları, fırçalar, su üçün qablar, rəngli karandaşlar, plastelin və gil üçün taxta, gil və xəmir, salfetlər, çubuqlar, borular, süngər və trafaretlər. Rəngli və ağ kağız, karton, yapışqanlı etiket, etiket və parçalar, küt uculu qayıcı, taxtaşir ilə rəsm çəkmək üçün kiçik lövhələr, rəsm lövhəsi, təmizlik avadanlığı. Didaktik materiallar. Nümunələri ilə rəngləmələr, rastkraska, mövzulu rəngləmələr, rəsm reproduksiyası, Vuşaq kitab rəssamlarının reproduksiyası. Elin müxtəlif fəsillərində heyvanlar və təbiətin illüstrasiyaları.